Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində, mərkəzdə, Heydər Parkına 400-500 metr məsafədə yeni tikili hündür mərtəbəli binanın ikinci mərtəbəsində yerləşən və 89 minə satılan 3 otaqlı mənzili sizlərə təklif edirik. Girişin sağına bax belə bir mətbəx yığılıb. 60 kvadrat metr ümumi sahəsi və 3 otaqlıya düzəldilib. Vurğulayım ki, koridorun, hamam otağının və mətbəxin döşəməsi döşəmədir. Burada yerləşir birinci yataq otağı. Kifayət qədər yaxşıdır ölçüsü. Bu qiymətə belə bir mənzil, ikinci bir mənzil yoxdur satışda. Burada hamam otağında bütün aksesuarlar quraşdırılıb. Çox səliqəli, səhmanlı mənzildir. Və burada yerləşir mənzilimizin zalı. Çox qısa bir müddət istifadə edilib və çox səliqəlidir. Yəni heç bir kosmetik təmirə ehtiyac duyulmur. Kombisi, radiatorları, hamam aksesuarları, mətbəx mebeli, mətbəx mebelinin üstünə ankastra seti, hər bir şey hazır. Bax burada yerləşir mənzilimizin ikinci yataq otağı və bu yataq otağından eyvan sahəsinə çıxış var. Burada mənzilimizin eyvanıdır. Plastik pəncərə ilə bağlanıb, kombisi quraşdırılıb. Belə bir hazır mənzildir. Binanın yeraltı və yerüstü avtomobil dayanacağı var. Xırdalan şəhərində Heydər Parkının yaxınlığında yerləşir. 400-500 metr məsafədədir. Marşrut xəttləri hər biri yaxın məsafədən keçir. Daha geniş informasiya üçün əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Bizi izləməyə davam edin. Sağlıq olsun. Yenə görüşərək. Hələlik sağ olun.